Şey.tv. Himarroy xəstəliyi və yaxud ki, babasını da deyil Azərbaycan dilində, bu da damar xəstəliyidir. Bu da venaların, düz bağırsaq venalarının elə bilin ki, varikozudur. Yəni orada venaların genişlənməsində müəyyən obyektiv şəraitlər var, yəni anatomik oranın, nahiyənin belə deyək ki, damar sisteminin quruluşu elədir ki, orada bu xəstəliyin yaranması üçün şərait yaranır və yayılmış bir xəstəlikdir. Bu da xalq arasında, əhali arasında çox geniş yayılıbdır. Bugün üçün insanların, xüsusilə də yaşı 30-dan yuxarı olan insanlar arasında bu kifayət qədər yayılmış bir xəstəlikdir. Bu xəstəlik dediyim kimi neylə özünü biruzə verir, əlamətləri nədir, müalicəsi nədir? Bu da təbii ki, müasir dünyada geniş miqyasda öyrənilməkdədir və Azərbaycanda da bu xəstəlik geniş yayıldığından kifayət qədər hesab edirəm ki, aktuallıq kəsb edir.